Rus ordusunun 30 helikopteri məhv edilib. Martın 6-sından 7-sinə keçən gecə Ukrayna ordusu Kherson yaxınlığındakı Çernobayevka aerodromunu mühasirəyə alıb. Düşmənin aviaparkı məhv edilib. Bu barədə Ukrayna Dəniz Piyadaları Komandanlığı məlumat yayıb. Düşmənin 30 helikopteri, canlı qüvvəsi və texnikası məhv edilib deyə məlumatda bildirilib. Bununla bərabər ötən sutka ərzində Mikolayevdə düşmənin 3 kolonu sıradan çıxarılıb. Ukrayna ordusu düşmənin 7 ədəd D-20 haubitsasını qənimət kimi götürüb.